İndi isə mənzil sahibi olmaq istəyənlər üçün şəhərin ən zövqlü və icazkar yaşayış kompleksi barədə məlumat verəcəyik. Modern üslublu 3 binadan ibarət layihə Tbilisi prospektinə 2 addımlıq məsafədə Şəfaət Mehdiyev küçəsində yerləşir. Şəhərin istənilən nöqtəsinə getmək üçün bütün əlverişli yollara yaxındır. Mənzillərin digər üstünlüyü isə yerdən tavana dəy olan pəncərələrdir. Günəşin doğuşunu, batışını, hətta yağmurlu havaları belə Sky Home-da seyretmək öz sakinlərinə zövq verəcək. Kristal Abşeron olaraq hər zaman müştərilərimizin gözləntilərini qarşılamağı özümüz üçün əsas meyar hesab etmişik. Yeni və bənzərsiz olan Sky Home layihəmizdə isə müştərilərimizin bütün istəklərini qarşılayacağımızdan əminik. Bütün mənzillərimiz tam təmirli şəkildə və çıxarışla təhvil verilir. Təmirdə isə İtaliya istehsalı divar kağızı, Türkiyə istehsalı hamam aksesuarları, İspaniya istehsalı kafel metlaq, Avropa istehsalı parketlərdən istifadə edilir. Həmçinin binada Avropa istehsalı liftlər, fasadda isə daş yunu və keramogranit materiallarından istifadə ediləcək. Daş yunu mənzilinizin yayda sərin, qışda isə isti qalmasını təmin edir. Yanğına davamlıdır və mənzillərin səssizliyini təmin edir. Bütün bunlar isə sakinlərimizə konfortlu yaşam vəd edir. Bu üstünlüklərə sahib olmaq üçün isə şərtlər sadədir. 20%-li ilkin ödəniş, 20 ilə dək kredit. Daha ətraflı məlumat üçün Ulduz 1544 qısa nömrəsinə və ya Kristal Abşeronun rəsmi sosial media səhifələrinə müraciət edə bilərsiniz.